Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəminin əsas mövzularla qarşınızdayıq. Aktual xəbərlərin əsas buraxılışına baxırsınız. Sizinlə studiyada Natila Əlləzovadır. Təqribən 2 həftədir ki, ölkədə Xalqın Gücü Partiyasının parlamentə təqdim etdiyi xarici agentlərin qeydiyyatı haqqında qanun layihəsi müzakirə olunur. Müxalifət və vətəndaş cəmiyyəti bu qanun layihəsinin əleyhinə olsa da, bugün Hakim Gürcü Arzusu Partiyasının sədri İraqli Qobaxici, biz xarici agentlər qanun layihəsini dəstəkləyəcəyik, deyib. Hakim Gürcü Arzusu Partiyasından istifa edərək ayrılan 4 deputatın yaratdığı Xalq Gürcü Partiyası bu il fevralın 14-də parlamentə xarici agentlərin qeydiyyatı haqqında qanun layihəsi təqdim ediblər. Sual işarəsi, qanun layihəsi nədir və nələri nəzərdə tutur? Belə ki, qanun layihəsinin yenilənmiş formasına əsasən, xaricdən maliyyə alan istənilən fiziki və hüquqi şəxs xarici agent kimi qeydiyyatdan keçməlidir. Sənədə əsasən, xarici qüvvənin agenti kimi qanun layihəsində müəyyən edilmiş məyarlara cavab verən qurumlar baş prokurorluğa müraciət etməli və xarici qüvvənin agenti kimi qeydiyyatdan keçmək üçün müraciət etməlidirlər. Bundan əlavə, qanun layihəsi gəlirinin 20%-dən çoxunu xaricdən əldə edən qeyri-hökumət təşkilatları, hüquqi şəxslər və kütləvi informasiya vasitələri xarici təsir agenti kimi qeydiyyata alınmasını nəzərdə tutur. Eyni qanun layihəsinə əsasən, xarici təsir agentləri hesab edilən bütün şəxslər dövlət reyestrinin məlumat bazasında eyni adla qeydiyyatdan keçməlidirlər. Qanun diplomatlara, konsullara və diplomatik xidmət və konsulluq idarələrinin əməkdaşlarına şamil edilməyəcək. Qanun həmçinin xarici dövlətin vəzifəli şəxslərinə, xeyriyyətçilik fəaliyyəti ilə məşğul olan şəxslərə və dini, təhsil, elm, akademik və ya incəsənət fəaliyyəti ilə vicdanla məşğul olan şəxslərə də aid edilməyəcəyi bildirilib. Təqdim olunan qanun layihəsinin yenilənmiş forması artıq parlamentin bürosunda müzakirə ediləcəyi bildirilib. Müxalifət, BMT, Avropa İttifaqı, qeyri-hökumət təşkilatı sektoru və vətəndaş cəmiyyəti bu qanun layihəsinin əleyhinə olduğunu bəyan edir və bu qanun layihəsinin ifadə azadlığına məhdudlaşdırmağa hesablandığını söyləsə də, Hakim Gürcü Arzusu Partiyasının sədri İraqli Qobaxici bugün jurnalistlərə müsahibəsində qeyd edib ki, Hakim Partiya müvafiq qanun layihəsini dəstəkləyəcək. Onun sözlərinə görə qanun layihəsi bütün hallarda qəbul olunacaq. Bütün hallarda qanun layihəsinin təfərrüatları ilə bağlı rəy veriləcək. Heç kim təbii olaraq deyə bilməz ki, şəffaflıq məqsədə uyğun deyil. Bu və ya digər qanun və ya hər iki qanunla bağlı fərdi iradlar ola bilər. Təbii ki, bununla bağlı müzakirələr aparacaq. Müəyyən iradlar və ya tövsiyələr yalnız təfərrüatlar üzrə təqdim oluna bilər. Ona görə də biz bu və ya digər qanunu bütün hallarda qəbul edəcəyik. Buna qədər biz Venesiya Komissiyasının rəyini gözləyəcəyik. Venesiya Komissiyası siyasi orqan deyil, hüquqi ekspertiza institutudur. Ona görə də təbii ki, Venesiya Komissiyası deyə bilməz ki, qanun qəbul edilməməlidir. Üstəlik, söhbət yalnız şəffaflıqdan gedir, deyib İraqli Qobaxici. Təkrar qeyd edək ki, xarici agentlərin qeydiyyatı haqqında qanun layihəsi xaricdən maliyyə alan qeyri-hökumət təşkilatlarına, hüquqi şəxsləri və medialara daha çox şamil ediləcək. Xarici agentlərin qeydiyyatı haqqında qanun layihəsini Gürcüstanın qərb tərəfdaşları tənqid edib. Avropa İttifaqının Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsinin mətbuat katibi Josef Borrell qanun layihəsinin qəbulunun Avropa İttifaqının norma və dəyərlərinə uyğun gəlməyəcəyini söyləyib. Avropa Şurasının Parlament Assambleyası siyasi fraksiyaları Gürcüstanı qanun layihəsini dəstəkləməməyə çağırıb. ABŞ-ın Gürcüstandakı səfiri də qanun layihəsini tənqid edib. ABŞ səfiri bunu Rusiya qanunu adlandırıb və bunun vətəndaş cəmiyyətini ləkələmək və susturmaq məqsədi daşıdığını ifadə edib. BMT sözcədən qanun layihəsini vətəndaş cəmiyyəti və medianın fəaliyyətinə təhlükə yaratdığını ifadə edib. Müxalif Gürcüstan naminə siyasi partiyadan ayrılan keçmiş başnazir xarici agentlərin qeydiyyatı haqqında deyib ki, Gürcü Arzusu Gürcüstanı Avropa İttifaqı üzvünə namizəd statusu almaq imkanından məhrum etməyə çalışır. Pərdə arxasında gizlənən İvanişvilinin göstərişi ilə Gürcü Arzusunun apardığı xarici agentlər qanununun
Müzakirəsi Gürcistanı Avropa İttifaqına namizəd statusu almaq imkanından məhrum etmək üçün xain cəhddir və bu eyni zamanda hakimiyyəti saxlamaq üçün cəhddir. Hamımız birlikdə çalışmalıyıq ki, Gürcistan Avropa Birliyinə namizəd statusu alsın, deyə Georgi Qaxariya qeyd edib. Müxalif Lelo partiyasının lideri Mamuk Xəzəradze də söz gedən qanun layihəsinə reaksiya verib. Müxalif lider deyib ki, xarici agentlərin qeydiyyatı haqqında qanun layihəsi Rusiya qanunudur. Bugün birləşmə və güclü etiraz zamanıdır. Hərəkətsizlik qəbul edilməzdir. Gəlin Gürcü arzusunun uşaqlarımızın gələcəyini əlindən almasına imkan verməyək, Mamuk Xəzəradze qeyd edib. ABŞ-ın Gürcistandakı səfiri Kelly Degnan xarici təsir agentləri ilə bağlı qanun layihəsini şərh edərkən deyib ki, bu qanun layihəsi vətəndaş cəmiyyətini ləkələyən və fərqli fikirləri məhdudlaşdıran Rusiya qanunvericiliyinə uyğun gəlir. Hər gün bu qanunvericiliyin hazırlanmasının yeni səbəbi ortaya çıxır. Bu qanun layihəsi vətəndaş cəmiyyətini damalayan və müxalif fikirləri boğan Rusiya qanunvericiliyinə uyğun görünür. Rusiyada baş verənləri görürsünüz. Rusiya qanunları vətəndaş cəmiyyətini və müxalif fikirləri boğmaqda çox təsirlidir. Gürcistan demokratiya qurmaq, öz azadlığını qorumaq üçün çox çalışıb. Bu qanunvericilik Gürcistanın uzun illərdir qurduqlarını alt-üst edir. Ona görə də Gürcistanın ABŞ, Avropa İttifaqı, BMT və müxtəlif təşkilatlar kimi tərəfdaşları bu məsələ ilə bağlı narahatlıqlarını ifadə edirlər. Fikrimcə, Gürcistana bu qanun lazım deyil və siz bu qanunu niyə qəbul edirsiniz sualına məncə cavab verilməlidir. ABŞ-ın Gürcistandakı səfiri Kelly Degnan qeyd edib. Ötən il Batumidə yaşadığı evdə saxlanılan milyoner türk şiş adamı Qalib Öztürk bugün keçirilən məhkəmədə saxlanılıb. İş adamı küllü miqdarda narkotik vasitələrin satışında ittiham olunur. Bugün milyoner türk şiş adamı Qalib Öztürk Batumi şəhər məhkəməsinin hakimi Levan Kolbaya tərəfindən təqsirli bilinib. Hakim türkiyəli iş adamını qanunsuz olaraq narkotik və psixotrop maddələr əldə etməkdə və saxlamaqda təqsirli bilib və onu 8 il müddətini azadlıqdan məhrum edib. Qalib Öztürk məhkəmə prosesdə uzaqdan iştirak edib. Türkiyəli biznesmen ittiham üzrə özünü təqsirli bilmədiyini ifadə edib. İş adamının vəkilinin sözlərinə görə Batumi şəhər məhkəməsinin qərarından apellyasiya məhkəməsinə şikayət veriləcək. Çünki Qalib Öztürkün hüquq müdafiəçiləri sübutlar və şahidlərin dindirilməsi nəticəsində təqsirləndirilən şəxsin günahsız olduğuna inanırlar. Türkiyəli iş adamının yaxınları da bu qərardan narazıdırlar. İşin prokuroru Levan Murvanidzenin sözlərinə görə bu qərar qanuni və ədalətlidir. Prokurorun sözlərinə görə təqsirləndirilən şəxsin qanunsuz hərəkəti təqsib olunmaz sübutlarla sübuta yetirilib. Məlumat üçün bildirək ki, milyoner biznesmen Qalib Öztürk Türkiyə və Gürcistan vətəndaşıdır. 2022-ci ilin 30 may tarixində Batumidəki evində göz altına alınıb. Onun barəsində istintaqı Maliyyə Nazirliyinin istintaq xidməti aparıb. Baş prokurorluq onu küllü miqdarda narkotik maddə satışında ittiham edib. Batumidə bir neçə mehmanxana və Metro City ticarət mərkəzi ona məxsusdur. O, həmçinin Metro Turizm Avtobus şirkətinin təsisçisidir. Gürcistanın 3-cü prezidenti Mikhail Saakashvili dövlət başçısı Salome Zurabişviliyə açıq məktub ünvanlayıb və müxalifəti Salome Zurabişvilinin məsləhətlərini dinləməyə çağırıb. Gürcistanın məhkum keçmiş prezidenti Mikhail Saakashvili bugün açıq məktubla prezident Salome Zurabişviliyə müraciət edib. Saakashvilinin müraciəti onun rəsmi Facebook səhifəsində də paylaşılıb. Saakashvilinin fikrincə, bütün siyasi qruplar Rusiya çevrilişinə qarşı birləşməli və Salome Zurabişvili ilə məsləhətləşməlidir. Moskva yaxın gələcəkdə Tbilisidə hakimiyyəti açıq şəkildə ələ keçirmək niyyətindədir. Mən prezident Zurabişvilinin son günlər verdiyi bəyanatları və onun azadlıq uğrunda mübarizəyə çağırışını dəstəkləyirəm. Fikrimcə, bütün siyasi qruplar Rusiya çevrilişinə qarşı birləşməli, həm də dərhal prezidentlə məsləhətləşmələr aparmalıdır. Tamamilə aydındır.
Ki Ukraynadakı uğursuzluğa paralel olarak Moldova'da dəfn edildikdən sonra indi Moskva yaxın gələcəkdə Tbilisi'de açıq şəkildə hakimiyyəti ələ keçirməyə hazırlaşır, deyə Mikhail Saqaşvili açıq məktubunda qeyd edib. Avstriyanın paytaxtı Viyana'da Xocalı soyqırımının 31-ci il dönümü ilə bağlı aksiya keçirilib. Aksiyaya 31 ölkənin 74 şəhərindən 1000-dən çox soydaşımız, icma üzvləri, diaspor təşkilatlarının təmsilçiləri və Azərbaycana dost münasibəti bəsləyən xalqların nümayəndələri qatılıblar. Azərbaycanın dövlət himninin səsləndirilməsi ilə başlayan aksiyada Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərin və Xocalı soyqırımı qurbanlarının əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Aksiyada azərbaycanlılar ilə yanaşı, eləcə də onlara dəstək verən əcnəbilər Azərbaycanın və yaşadıqları ölkələrin bayraqlarını dalğalandırıb. Xocalı soyqırımının tanıdılmasını, eləcə də dünyadan ədalət gözləntilərini əks etdirən şuarlar yazılan plakatlar nümayiş etdiriblər. Aksiya iştirakçıları Xocalı soyqırımı ilə bağlı məlumatları ingilis, serb, alman, italyan, fransız, yunan, polyak, Azərbaycan, gürcü, norveç, fin, ispan, türk dillərində diqqətə çatdırıb. Bu dəhşətli hərbi cinayətə hüquqi siyasi qiymətin verilməsini, günahkarların Beynəlxalq Ədalət Məhkəməsi qarşısında cavab vermələrini tələb ediblər. Heydər Əliyev fondu tərəfindən hazırlanan və Xocalı soyqırımına həsr edilən sənədli filmin nümayiş olduğu aksiyada soyqırımı qurbanları klassik musiqi nömrələrinin səsləndirilməsi ilə xatırlanıb. Yerli ictimaiyyətin marağına səbəb olan fleşmoblar keçirilib. Xocalı soyqırımı ilə bağlı məlumatları əks etdirən kitab, buklet, broşür və materiallar şəhər ictimaiyyətinə paylanılıb. Sonda aksiyanın bəyanatı ingilis və alman dillərində təqdim olunub. Aksiyaya digər ölkələrlə yanaşı Gürcüstandan da 9 nümayəndə iştirak edib. Tbilisi'də fəaliyyət göstərən Alyans Gənclər Mərkəzi, Beynəlxalq Hüquq Mərkəzi, Marneuli'də fəaliyyət göstərən Azərbaycan Evi və bir sıra ictimai fəallar qatılıb. Belə, əziz tamaşaçılar, bugünə çatdıracaqlarımız bu qədər idi. Sağ olun, salamatla qalın.